Azərbaycan İslam Partiyasının lideri Möhsün Səmədov partiyanın 3 nümayəndəsi yanvarın 7-sində axşam saatlarında Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Hadisə Möhsün Səmədov, onun sözçüsü Mir Möhsün Kazımov İslam Partiyasının təşkilat şöbəsinin müdiri Vaqif Abdullayev və partiya funksioneri Elçin Həsənov ofisdən çıxarkən baş verib. İslam Partiyası mətbuat katibi Akif Heydərli bildirib ki, Nərimanov rayon məhkəməsi polisə tabi olmağa görə Kazımov 11 sütka, Səmədov və Həsənov 13 sütka, Abdullayev isə 15 sütka inzibati qaydada həbs edib. Həbs olunarkən İslam Partiyası üzvləri ilə bir yerdə olan qonaq Türkiyə vətəndaşı Bülent Abdunoğlu isə 20 manat cərimə olunaraq sərbəst buraxılır. Həbs edilənlərin Milli Təhlükəsizlik Nazirliyinin təcrübəxanasında saxlanıldığı bildirilsə də Nazirliyin mətbuat xidmətinin rəhbəri Arif Babayev məlumatı təkzib edib. Xatırladaq ki, yanvarın 2-sində Azərbaycan İslam Partiyasının baş məclisinin iclasında partiya lideri Möhsün Səmədov məktəblərdə hicaba qadağan qoyulmasını tənqid edib və bunu Azərbaycan xalqının mənəvi zərbə kimi qiymətləndirib. Sözügedən video çarx sosial şəbəkələrdə yayılıb. İslam Partiyası sədrinin məhz bu video çarxda səsləndirdiyi kəskin tənqidi fikirlərə görə həbs edildiyi istisna deyil.